Dəmirlər aman vermir ki, girsinlər içəri. Hara yandı? Derim olur buna. Yanığın yine bak. Üf. Ay aman buraları ya. Ay mama ışığa bak. Ay yoksa projektör diye. Ha. Üf ay da çok aldı. Biri de geldi pazarına bak. Yangın böyük diye. Kristal Abşeron 2'deki bina mansarı yanır bilmirik. Valla indicene geldi. Yazık maşınlar fevqalade girə bilmir binaya. Bir tər girdi yazık uşaqlar. Allah kömək olsun bilmirəm. Binalarımız yanır. Yuxarı yanır deyəsən bilmirəm. Oğlan dedi ki mansarda yangın başlayıb hələ ki. Amma böyükdür deyəsən. Çünki baxın 2 dənə də pajarını gəlir hələ. Kristal Abşeron 2. Amin, amin. Yazıq qeyb azada keçməsin. Hə. 10-cu bina ilə 11-ci bina yanır. 10 yox. Bu bizim yanımız neçədir? 1. 1? Hə, 1 ilə 11. Bizim bina ilə 1 yanır. Qalxıblar yuxarı uşaqlar. Nə qədər adam qalxıb. Ayla etim biz oldu. Necə təhlükəli. TikTokda canlı açıram. Gəlin ora. Aygül Səfərova 61.